Uzun bir yol bizi nüvə tədqiqat mərkəzinə apardı. Şəhərdən 25 kilometr aralıda yerləşən mərkəzin elə girişindəki maketdən ilk məlumatlar ala bildik. 4 il bundan əvvəl yaradılmış mərkəzin birinci korpusu hazırdı. Burada laboratoriyalar, cihaz qayırma şöbəsi, qamma şüalanma kompleksi var. Həm laboratoriyalarda, həm cihaz qayırma şöbəsində, həm də şüalanma kompleksində hansı işlərin görüldüyünü həm deyəcəm, həm də göstərəcəm. Əvvəlcə laboratoriyalar haqda. Atom Enerjisi Beynəlxalq Agentliyi, Amerikanın Energetika Nazirliyinin birbaşa dəstəyi ilə xüsusi laboratoriya artıq bizdə formalaşıb və həmin laboratoriyada bizim istənilən nüvə materiallarını analiz etmək üçün bizim qurğular və imkanlarımız var. İlk iş laboratoriyaların üzərinə düşür. Ölkə ərazisində, torpaqda, suda radiasiyanın paylanma dərəcəsini burada ölçürlər. Bununla da həmin ərazilərdə yaşayan insanlara radiasiyanın təsiri öyrənilir. Gördüyünüz bu torpaq nümunələri laboratoriya gətirilir, suxur şəklində gətirilir. Biz bu suxur şəklində götürdüyümüz nümunəni əvvəlcə qurudulma peçində 50 dərəcədə qurudulur. Ondan sonra üyüdücü maşınla üyüdüb bu cür bir cinsli hala gətiririk. Bəli. Ondan sonra nümunələr gördüyünüz bu nümunə qablarına, ağzına kimi doldurulur, germetik ağzı bağlanılır və radionuklidlərin çökməsini, tərkibində radioaktiv maddələrin çökməsini bir ay müddətində gözləyirik. Və həmən bu nümunələrin gördüyümüz bu qamma spektrometrimizə üzərinə qoyub və tərkibindəki radionuklidləri təyin edirik. Torpaqdan götürülmüş nümunələrdə hansı ərazilərin uranium və digər radioaktiv maddələrlə zəngin olduğu müəyyənləşir və gördüyünüz bu xəritə hazırlanır. Strateji məlumat olduğu üçün rayonların adını çəkməyəcəm, amma bu xəritədə bəzi rayonlardakı suxurlarda təbii radiasiya fonunun nisbətən yüksək olduğu göstərilib. Mərkəzin cihaz qayırma şöbəsi də var. Burada nüvə materiallarının buraxdığı şüaları ölçən cihazlar, dozimetrlər hazırlanır. Kənardan aldığımız hissə bu ptekstalit üzərində mis lövhəni alırıq. Daha sonra bizim proqramistlər və əməkdaşlar tərəfindən, mühəndislər tərəfindən dozimetrin doğru düzgün işləməsi üçün elektronikası, solid proqram və digər başqa proqram təminatları vasitəsilə hazırlanaraq həmin o blok sxem. Daha sonra protomat adlı avadanlıqda həmin mikroskem bu gördüyümüz hazır şəkilə qədər hazırlanır, yonularaq hazırlanır. Daha sonra digər qurğuda hazırlanmış elektroskemin, blok skemin yoxlanışı həyata keçirilir. Defektlər varmı, hər hansı qüsur varmı? Və son nəticədə belə bir deməli cihaz düzəltmişik. Budur. Bu bizim özümüzün düzəltdiyimiz individual dozimetrdir və bu dozimetr vasitəsilə görürsünüz ki, otaqda deməli 0.07 mikrozivert saat doz olduğunu göstərir. Bu kiçik və unikal müasir dozimetr. Məsələn, harasa gedirsiniz, yonlaşdırıcı şoba, qamma şüası, istənilən şüa ola bilər, radiasiyanı ölçmək üçün budur. İstənilən otağa girirsiniz, orada olan otağın fonunu ölçmək üçün bundan istifadə edə bilərsiniz. Ekoloji, istənilən məqsəd üçün bundan istifadə oluna bilər. Bunlar səhiyyədə, Fövqəladə Hallar Nazirliyində, sərhəd buraxılış məntəqələrində iyonlaşdırıcı şüalanmanı aşkar edən avadanlıqların istehsalında istifadə etmək mümkündür. Personalın radiasiyadan qorunmasını təmin etmək üçün bu avadanlıqlar istifadə edilməsi mümkündür. Mərkəzdə qamma şüalanma kompleksində müxtəlif tibbi ləvazimatların və qida maddələrinin sterilizasiyası aparılır. Bu qurğu həm də qonşu ölkələrin də bu sahədə sifarişi olarsa, onlara da qulluq xidmət etməyə hazırıq. Çünki bizim potensialımız var və imkanımız çoxdur. Bu birinci növbədə, bilirsiniz, dünyada bir dəfəlik şpristlər, o iynə istehsal olunur. Ən çox geniş istifadə olunur onların və tibbi, misalsın, pambıqdır, vatadır, digər əməliyyat vasitələridir. Bunların ən gözəl, ən 100% sterilizasiyası yalnız bu bizim qamma, yəni radiasiyon üsulu aparılır. O bir üsullarla nə qədər şey olursa qalıq effekt həmişə olur. Buna görə də güman edirəm ki, bizim sterilizasiya qurusu tibbdə də, deməli, ərzaq kənd təsərrüfatında da şərabların saxlanılması üçün, şərab məmulatlarının məsələn o tıxaclarını alır, tıxaclarının xəstəliyi, ən çox mikrobları daşı, qızqırma prosesini baş verir. Bunların olması və yaxud da ki, rezin məmulatlar, məsələn,
Biz radiasyon işlenmiş kabillerin devamlılığı 2-2, 2.5 defa adi kabilden yüksek olur. Çünkü orada vulkanizasyon neticesinde molekülların birbirinden dikilmesi baş verir, daha çok devamlı olur. İstenilen yani polimer ve elastomer materyallarının radiasyon işlenmesi müəyyən doza həddində onların möhkəmliyini ve onların fiziki xasiyyətlərinin daha da effektiv şekilde formalaşmasına imkan verir. Mən deyirəm ki, Azərbaycan için bu qurğu səmərəli istifadə etsək, böyük gəlir gətirə bilər. Əsas gəlir gətirəcək istiqamətlərdən biri isə tədqiqat nüvə reaktorunun yaradılmasıdır. Tədqiqat nüvə reaktoru birinci növbədə strateji obyektdir. Bütün dünyada istənilən layihələrin bazasında tədqiqat nüvə reaktoru dayanır. Məsələn, energetik layihələrin icrasında mikro tədqiqat nüvə reaktoru lazımdır ki, nüvə yanacağının keyfiyyəti də orada müəyyənləşdirilsin. Hərbi məqsədli layihələrin əksəriyyəti tədqiqat nüvə reaktoru vasitəsilə həyata keçirilir. Azərbaycan günəş ölkəsidir. Günəş, külək enerjisi üçün bizim potensialımız var. Günəş çeviricilərinin də istehsalı yalnız tədqiqat nüvə reaktorlarında aparılır. Biz Azərbaycanda günəş çeviriciləri istehsal etmək imkanına malikik. Bunun üçün xam mal da var. Günəş çeviriciləri yarada, hətta qonşu ölkələrin hamısını təmin edə bilərik. Bu zaman xeyli məbləğdə gəlir əldə edərik. İkinci əsas məsələ izotoplardır. Tibbdə, neft qaz çıxarma sənayesində müxtəlif sahələrdə izotoplardan geniş istifadə olunur. Biz indi onların hamısını xaricdən alırıq. Bu isə böyük valyuta xərcləri hesabına başa gəlir. Bunun yeganə istehsal üsulu isə tədqiqat nüvə reaktorudur. Qonşu ölkələrin çoxunda bu imkan yoxdur. Hətta Türkiyə kimi böyük ölkədə də izotop istehsal edilmir. Biz bütün qonşu ölkələrə Gürcüstandan tutmuş Türkmenistan, Orta Asiya ölkələrinə qədər bu izotopları sata bilərik. Nəticədə külli miqdarda vəsait əldə edərik. Reaktorları olan elektrik stansiyalarından da biz müxtəlif sifarişlər qəbul edə, onların hansısa məmulatlarının radiasiyaya davamlılığını, dözümlüyünü müəyyən edə bilərik. Məsələn, Qazaxıstanın bir tədqiqat nüvə reaktoru var. Həmin reaktor yalnız Birləşmiş Ştatlardan olan sifarişlər əsasında fəaliyyət göstərir və hər il 100 milyonlarla qazanc cəlb edirlər. Bizim də bu sahədə əlaqələrimiz var. Mütəxəssislər də hazırlayırıq. Nüvə tədqiqat mərkəzində tədqiqat nüvə reaktorunun binası hələlik maket üzərində olsa da, ölkəmizdə atom elektrik stansiyasının tikintisi reallaşa bilər. Bu ola bilsin ki, bu 10 illikdə olmasın, amma gələcəkdə o iki gələn 10 illikdə bu böyük bir zərurət olacaq və buna mütləq biz gedəcəyik.